Salam əziz izləyicilərimiz, salam Elmir Əmlak kanalının dəyərli izləyiciləri. Biz bugün hal-hazırda Mərdəkanda, Makaronlu Fabrikin küçəsindən çıxanda Qala yoluna Bravo Marketin arxası istiqamətdə Al Market var. Yeni bir Al Market açılıb. Al Marketin yaxınlığında iki ev yanbayan, iki ev yanbayan, ikisi də hərəsi 5,5 sotun içərisində inşa olunmuş bir görsüz qoşluqladır. O da 5,5 sotun içərisində inşa olunub, bu da 5,5 sotun içərisində torpağın üstündə inşa olunub. 180 kvadrat, 180 kvadrat. Biz indi keçirik, çıxıram qapıdan küçəyə, keçirəm o evin həyətini sizə göstərim. Sonra qayıdıb bu evin həyətində sizin için ətraflı olaraq bir daha danışıb evimizin içərisində göstərəcəm. O evin içərisini göstərməyəcəm. Video çox uzun olmaq için istəmirəm. Amma o evin həyətini sizə göstərəcəm. İki dənə ev yanbayandır. Kimsə istəsə, iki qardaş mı və yaxud da belə deyim, qohum iki evi yanbayan ala bilər. Bura bizim küçəmizdir. Enli küçəmizdir, görürsünüz. Qəşəy, asfalt salınmış enli küçə. Bütün küçədə hamısında yaşayış var. Bağ evi kimi və yaxud da 4 fəsil yaşamaq üçün istifadə olunan evlərimizdir. Su şotçikləri, hamısı küçədə, qaz şotçikləri, işıq şotçikləri, hamısı dövlət tərəfindən verilmiş şotçiklərimiz dayanıb, hal-hazırda işləyib vəziyyətdədir. Buyurun, xoş gəlmişsiniz. Bura bizim həmən ikinci evimizin həyətidir. Qəşəng həyəti var, yaşıllıq zonası, 6 metrənin 4,5 metriyə filtrli hovuzu. Həyətdə girən kimi, keçən kimi sağ tərəfdə bizim qəşəng manqalimiz inşa olunub, üstü bağlı söhbətgah. Söhbətgahın da içərisində bizim həyət üçün nəzərdə tutulmuş sanitar qovşağımız var. Ev, yenə deyirəm, 5,5 sotun içərisində inşa olunub. Bütün iki evin ikisinin də qiyməti eynidir. İndi mən sizə video çəkib qiymətləri söyləyəcəm. Keçək indi obursa evimizin həyətinə, evimizi də sizlərə göstərim, baxasınız. Əziz izləyicilərimiz, biz yenidən qayıtdıq birinci həyətimizə. Bu həyətdir ki, onun çərsin, evin çərsin hər şeyin sizlərə göstərəcək. Həyətə içəri qapıdan keçən kimi, piyada qapısından qapını açıb içəri keçən kimi, sol tərəfdə, bizim sol tərəfdə sanitar qovşağımız inşa olunub. Buyurun, tanış olun. Həyət üçün nəzərdə tutulmuş sanitar qovşağı. Evimizin bütün divarında, dörd tərəfində, hər yanında işıqlandırması var. Sağ tərəfində gözəl qəşək söhbətgah, içərisində manqalini, kababını, kababxana, unvanliki. Hər ikisinin avtomatik darvazası var. Keçirik indi evimizin içərisinə gedirik. Sağ tərəfdə bizim 6,5 metrənin 4,5 metriyə olan filtrli hovuzumuz. Filtrimiz hal-hazırda işləy vəziyyətdədir. Motorxanası isə söhbətgahın qabağında yerləşir. Yaşıllıq zonası bir də bizim burada mətbəxin qarşısında evin özünün. Həm obursa evdə də eynidir, burada da eynidir. İsti polla təchiz olunmuş. Bu yer hamısı isti polla təchiz olunub. Evlə bərabər olaraq. Gələcəkdə kim istəsə qışçın nəzərdə tutula bilər. Buranı cam balkonla bağlayıb, orada qapı qoysun. Buranı qışda da istifadə eləmək üçün nəzərdə tutulmuş bir şeydir. Çünki isti polla təchiz olunub. Bura bizim mətbəxə keçən qapıdır, mətbəxə keçirik. Amma biz mərkəzi qapıdan keçəcəyik. Zəhmət olmasa biz izləyin. Qiymət hər ikisinin eynidir, söyləyəcəm indi. Keçirik evimizin dəhlizinə. Enli, böyük bir dəhlizimiz var. Sağ tərəfdə bizim qonaq otağımız yerləşir, sol tərəfdə isə bizim mətbəximiz yerləşir. Mən başlayacağım qonaq otağından. Son olaraq bu səfər mətbəxi çəkəcəm. Bura bizim qonaq otağımızdır. Geniş, böyük bir qonaq otağı, hündür tavan, gizlin işıqlar var, işıq düşür, gün düşür, ona görə görünmür, çıltıraq və bütün pəncərələr yerdən birbaşa hovuza görüntü, söhbətgaha görüntüsü var. İndi isə keçirik yataq otaqlarına. Evimizin mərkəzində, daxilində iki sanuzel var, bir sanuzel yataq otağının özündə, bir sanuzelimizdə ümumi olaraq. Bura isə bizim birinci yataq otağımızdır. Evimiz bütün hamısı 180 kvadrat, hamısı isti polla təchiz olunub. Sənəd kupçadır, hər ikisinin ayrı-ayrı kupçaları var, çıxarışları var. Burada bizim ikinci yataq otağımızdır. Balaca bir detski, uşaq otağı kimi eləmək olar. Balaca deyəndə haradasa bir 14-15 kvadrat var. Bura bizim
Hal-hazırda böyük bir yataq otağımız, valideyn otağı özünün daxilində olan sanuzeli. Bütün aksesuarlarla təhciz olunub. Banyo, çimmək yeri üşüyənlə ayrılıb. Burada isə bizim evimizin mərkəzində yerləşən ümumi olaraq sanuzel. Ümumi sanuzelidir, nəzərdə tutulmuş evimizin, yəni evdə yaşayan hamının istifadə eləyə biləcəyi ümumi olaraq sanuzel. Son olaraq isə indi biz gedirik mətbəximizə. Burada isə bizim mətbəximiz yerləşir. Mətbəx mebelimiz yığılıb, qaz sobası qoyulub, aspirator qoyulub, arxası deşilib, çölə çıxardılıb hava çəkmək üçün. Moydadırımız buradadır. Suyumuz bağlanıb, obşidən su gəlmir. Yəni ki, su özləri bağlıb, qranddan axmasın deyənə. Amma suyumuz daimidir burada. Evimizin mətbəxi birbaşa terasa. Baxır, buradan çıxışı var. Yenə deyirəm, o terasımız istif olunan, evlə bir yerdə istif olunan təhciz olunub. Hər iki evimizin ikisinin də proyekti demək olar ki, eynidir. Hər ikisində 4 otaqlıdır, 2 sanuzel, həyətində sanitar qovşağı, mətbəxi, mətbəx mebeli yığılıb. Ayrı-ayrı hər ikisinin özünün kupçası çıxarışı var. Bugünkü gündə ev sahibi tərəfindən 280 min manat start olaraq müştərilərimizə təklif olunur. Hər ikinin evinin ayrı-ayrı 280 min, 280 min. Bizi izlədiniz, izləməyə davam edin. Çox sağ olun, minnətdaram bizi izlədiyiniz üçün. Biz izləməyə davam edin. Xahiş edirəm, kim ev alacaqsa bizi ilə əlaqə saxlayıb, istənilən yerdə, istənilən vaxtı görüşüb evlərimizi göstərə bilərik. Like eləməyi, abunə olmağı, paylaşmağı unutmayın. Təşəkkür edirəm sizlərə. Sabah inşallah 21:00-da görüşmək ümidi ilə. Təşəkkürlər.